Dünya inkişaf etdikcə bütün sahələrdə dəyişikliklər baş verir. Bu cür dəyişikliklər idman dünyasına da təsir edir. Gündəlik həyatımızda tez-tez eşitdiyimiz sözlərdən biri də idmandır. İdman xəbərləri, idman vaxtı, idmançılar və idmanla xatırlanan bir çox tərif və anlayışlar. İdman dünya dili, irqi və dini fərqli olan insanları birləşdirən vacib bir vasitədir. Dünya sülhü üçün bir fəaliyyətdir. Fiziki faydaları ilə yanaşı zihni sağlamlığa, sosial və mənəvi qazanclara da müsbət təsir göstərir. Bugünkü anlayışa görə idman əvvəlcə çox vacib bir kütləvi təlim vasitəsidir. İdman insan bədənini, egosunu, davranış keyfiyyətini və psixi quruluşunu, eyni zamanda insan bədənini fiziki cəhətdən yaxşılaşdıran yeni bir elmdir. İdman sağlam yaşayış üçün böyük bir amildir. Bir çox xəstəliyin qarşısını alır. Psixoloji cəhətdən beynimizi dincəldir. İdman insanı daha canlı və aktiv edir. Bu, həyatımızda daha uğurlu olmağımıza imkan verir. Çünki idman edərkən insanın bütün bədən üzvləri işləyir. Müasir dövrümüzdə insanlar az hərəkətli olurlar. Nəticədə orqanizm lazım olan yükü almır və hərəkətsizlikdən bədənə pi qatı yığılmağa başlayır. Bunun çarəsi idmanla müntəzəm məşğul olmaqdır. Davamlı idman məşqləri insanın müxtəlif xəstəliklərə tutulma riskini azaltmaqla yanaşı, fiziki balansımızda yaratdığı artma ilə əlaqədar iş görmə qabiliyyətimizə, idman göstəricilərimizə, məişətdə fəal olmağımıza, asitə vaxtımızı dəyərləndirmə bacarığımıza da müsbət təsir göstərir. İdmanla məşğul olmaq tək insanın sağlamlığını möhkəmləndirmir. Həmçinin eyni zamanda insanda ruh yüksəkliyi əmələ gətirir. İnsanın zirək, sevik və dözümlü olmasına səbəb olur. İdman insanda öz bədənini idarə etmək üçün əzmkarlıq yaradır. Bu sahə ilə məşğul olan insanlar daha intizamlı olurlar. Onlar xarici görünüşdə daha yaxşı görünür və özlərini daha yaxşı idarə edirlər. Bundan əlavə idman insanda kollektivlik, dostluq, yoldaşlıq, bir-birinə dayaq olmaq və vətənpərvərlik hisslərini yüksəldir. Gənc yaşda idmana başlamaq tövsiyə olunur. İnsanın duruşunu, sağlamlığını və hətta həyata baxışını dəyişdirir. İdmanın bir çox növü var. Muxtar Respublikamızda uşaqdan böyüyə qədər müxtəlif yerlərdə müxtəlif idman növləri ilə məşğul olurlar. Fərqi yoxdur. İstər peşəkar, istərsə də sərbəst şəkildə. Bəs bu idman növlərinin insan həyatında rolu nədən ibarətdir? Məsələ verilişimizin bu dəfəki buraxılışında həmin mövzuya toxunacağıq. İdman insana sərbəstlik. Özünə inam ən əsası isə atletik bədən bəxş edir. İdmanın ən gözəl elementlərindən biri isə qaçmaqdır. Atletik bədənə sahib olmaq idmana olan vurğunluqdan irəli gəlir. Məhz bu amil əsas götürülərək yüngül atletika bütün idman növlərinin yaradıcısı kimi qəbul edilir. Bəs bu idman növünün insan həyatında rolu nədən ibarətdir? Bu barədə məşqçi Abbas Bağırov danışdı. Atletika İdmanın şahı adlanır. Belə ki, bütün idman növləri atletikadan başlayır. Birinci qaçışdan başlayır, gedişdən başlayır. Bütün fiziki hazırlıq atletikaya aiddir. Belə ki, burada, məsələn, qarın əzərləri, insanın ürək qan damar sistemi, əgər istəyirsiniz ki, uşaq sağlam olsun, məsələn, qan damar sistemi, ayaq əzərləri, deyək ki, onurqa sütunu, bunların hamısı atletikada inkişaf edir. Atletika həm insana sevişlik verir, atletika həm insana dözümlük verir. Atletika uşaqların buyuz almasına təsiri var. Belə ki, atletika ilə məşğul olan insanlarda mən görməmişəm ki, hər hansı bir atletin boyu balaca olsun. Düzdür, çəkiləri az olur, atletika yəni, boyuna görə çəkisi olur. Amma onların ayaq əzəlləri həddindən artıq güclü olur. Deyək ki, onların ayaqları, deyək ki, hər bir addımı orta hesabla 1 metr 85 santıma çatır. Təsadüf deyil ki, yaşlı nəslin özü də axşamlar deyək ki, çıxırlar, yürüşə çıxırlar. Bunun özü göstərir ki, insanlar atletikanı artıq dərk edirlər ki, atletika sağlamlıqdır, atletika insan üçün faydaları çoxdur. Məsələn, əgər ayaqda şiş varsa, deyək ki, topuqlar deyək ki, ayağın özündə problem varsa, insan yeriyə hərəkət edə bilmirsə, mütləq o idman yerişinlə məşğul olmalıdır. Daimi gündə məsələn 6 kilometr, 8 kilometr bu atletikanın idman yerişindən istifadə etməlidir. Atletika insanda inam yaradır. Atletika insanı özünə güvən yaradır ki, o məsələn məşqlərdə görür ki, məsələn bu məsafəni əvvəl gələndə deyək ki 800 metri məsələn bu qaçırdısa 2 dəqiqə 20 saniyə, 10 saniyə. Sonradan deyək ki 6 aydan ərzində mütəmadi məşq elədiksə, görür ki, bu həmin məsafəniz vaxtını azaldırsa, məsələn, 2 dəqiqənin aşağısının altında gəlirsə, demək bu özü-özünə inanır ki, mən bundan da tez bu məsafəni qət eləyə bilərəm. Bunun özü insanın özünə ruh verir, özünə əzm verir ki, mən
bundan da gözəl nəticə əldə edə bilərəm. Atletika ilə məşğul olan insanlar həmişə sağlam cəhətə seçiliblər. Bəzi idman növlərində yəni ki, travmalar da olur. Məsələn, yəni ki, ağırlıq qaldıranda görürsən ki, müəyyən insanlarda görürsən o böyrə çatışmazlığı, amma atletikada belə şeylər yoxdur. Atletika elə bir idman növüdür ki, məsələn, yəni ki, səndə qaçış alınmırsa, sən atmalarda səndə alınar. Yəni ki, səndə atmalar alınmırsa, uzunda tullanmalarda səndə alınar. Ümumiyyətlə atletikada hər bir idman insan üçün onun bölmələri vardır, ona uyğun bölmələr vardır ki, mən də tövsiyə edirəm ki, insanlar gəlib bu idman növünün müəyyən bölmələrində məşğul olsunlar. Muxtar Respublikanın hər yerində bütün idman növləri inkişaf edir. Karate də həmin idman növlərindən biridir. Bu idman növü təkcə döyüşmək, kiməsə zərbə endirmək deyil. Onun psixoloji və fizioloji faydaları da var. Daha ətraflı məlumatı Qələndər Binyatovdan aldıq. Karatenin insan orqanizminə faydaları əlbəttə ki, çox yaxşıdır, çox faydaları vardır. Digər idman növlərindən fərqli olaraq, karate ilə məşğul olanlarda belə deyim ki, bütün bədən yəni əzələ qatlar olsun, əzələ bağlar olsun, oynaqlar olsun, hamısı bir-bir öz yəni işləyir və inkişafını yəni uşaq vaxtlarından, gənc yaşlarından davam etdirir və böyüyür və fiziki olaraq tam formalaşır. Bunun nümunələrindən deyə bilərik ki, məsələn o sümük oynaqlarda sümük əyrilikləri olsun, ayaqlar olsun. Və bunlar uşaq yaşlarından əgər belə uşaqlarda problemlər varsa, mən deyərdim ki, karate tam ideal bu idman növüdür ki, o problemləri yavaş-yavaş tədricən böyüdükdə aradan qaldırılmasında çox köməkliyi olur. Ürək damar sistemini və insanda çox yəni daha da yaxşılaşdırır. İnsanın əhval-ruhiyyəsini yaxşılaşdırır, narahatçılığı, gərginliyi insanda aradan qaldırır. Belə ürək və ağciyər bu funksiyalarını daha da yaxşılaşdırır. Arterial damarların inkişafını, daha da elastikləşməsini, fəaliyyətini yaxşılaşdırır. Yəni bir sözlə belə demək olar ki, vaxt aşırı idmanla məşğul olan ümumi götürsək, amma karate də həmçinin də onun içində bu insan orqanizminə və bu sadaladığımız bütün faydalardan yararlana bilərlər. Psixoloji cəhətdən isə biz yanaşsaq bu karatenin insana verdiyi faydalarına, biz onu görə bilərik ki, insanda iradi keyfiyyətlər öz əksini tapır. İnsanda deyək ki, güclü o iradə formalaşır, o deyək ki, nizam-intizam formalaşır həyatında, o onun öz həyatına, istərsiniz həyat tərzinə də öz təsirini göstərir ki, yəni bir karateçi nə cür olmalıdır? Aidi bir sıravi insandan fərqli olaraq karateçi bu psixoloji, mənəvi psixoloji o keyfiyyətlərinə görə fərqlənir. Daha məsuliyyətli olur, dəqiq olur, dürüst olur, ədalətli olur, nizam-intizamlı olur. Bütün bax bu keyfiyyətlər onda bu karatenin hesabına formalaşır. Yəni o illər tədricən o məşğul olduğu dövrlərdə. Karateyə başlama yaşını biz götürdükdə normalda 5-6 yaşlardan biz uşaqları çalışırıq, dəlb eləyək məşqlərimizə. Yəni o yaşlardan daha məqsədə uyğundur. Nəyə görə? Çünki uşaq insan 5 yaşından artıq formalaşmağa başlayır. Özünü dərk eləməyə olsun, cəmiyyətdə özünə yer eləməyə başlayır və orqanizm olaraq, fiziki olaraq da 5 yaşından artıq uşaq inkişafda, daim inkişafda olur. Hər gün, hər deyək ki, dəqiqə bu irəliləyiş olur, inkişaf gedir bədəndə və həmin yaşlardan başlayanda artıq digər karate belə idman növlərindən fərqli olaraq karate biraz yəni uzun zaman tələb eləyən bir idman növüdür. Yəni səbir tələb eləyən idman növüdür ki, çox vaxt aparır. Ən azından bir 6-7 il belə vaxt tələb eləyir. Ona görə elə 5 yaşından, 6 yaşından başlamağı bunun gələcəkdə həm fiziki formada formalaşması üçün, həm elə bir ki, deyək ki, o bizim idman devizi var ya, sağlam bədəndə sağlam ruh olar. Yəni biz sağlam şəkildə böyüməyimiz üçün, yetişməyimiz üçün, hər bir həyatımızın hər bir sahəsinə biz uğur qazanmamız üçün biz mütləq şəkildə bax bu 5 yaşından, 6 yaşından karateyə gəlib başlamalıyıq və orada məşqlərimizi davam elətdirməliyik ki, uğur qazana bilək gələcəkdə.
Orta Respublikada yeni inkişaf mərhələsini yaşayan idman növlərindən biri də atıcılıqdır. İdmançıların maraqla qarşıladığı atıcılığın insan fiziologiyasına və sağlamlığına təsiri barədə bizə Elxan Rzayev məlumat verdi. Atıcılıq idman növü dünyada geniş yayılmış idman növlərindən biridir. Geniş marağa səbəb olan bir idman növüdür, olimpiya idman növüdür. Atıcılığın insan fiziologiyasının müsbət təsirləri var. Yəni bu təsirlərdən bunu deyə bilərəm ki, birinci növbədə yüksək görmə dəqiqliyini insanda formalaşdırır. İnsan psixologiyasında müsbət təsiri ondan ibarət ki, insandan stresi uzaq tutur. Bizim mərkəzdə müasir tipli paintball sahəmiz var. Sahədə hazır şərait var. Bu da qrup halında həm professional, həm həvəskar oyunlar keçirilir. Bizim turnirlərimiz olur və bu turnirlərdə bizim gənclərimizə daha da real döyüş şəraitini əks etdirən şərait yaradılıb. Silah atıcılığı daha mükəmməl bir insan orqanizmə faydası var ki, insanda daha da rəqabət hissini formalaşdırır. Yəni, bu da müsbət təsirləri vardır insanlara. Nəzərdə çatdırım ki, biz atışa gələn, atıcılıq mərkəzinə gələn, müraciət edən vətəndaşlarımıza ilkin olaraq burada ilk öncə təhlükəsizlik qaydaları izah olunur. Ondan sonra bizim burada hakimlər olur. Hakimlərin təlimatı əsasında atışlar olunur. Əsasən paintball oyunlarında, komanda halında paintball oyunlarında 1-15 dəqiqəlik vaxt ərzində bir oyunçunun oyunu oynayıb bitirənə qədər onun orada qət elədiyi məsafə, onun orada elədiyi fiziki hərəkətlər real döyüş əks etdirən sferada, yəni bunun oyunu əsasən oyunçuda həm fiziki, həm də ki fizioloji cəhətdən daha üstünlüyə malik olur insan. Bizim gənclərimiz hərbi xidmətə yola düşməmişdən əvvəl gəlib burada məşğul olsalar, daha dəqiq, daha yəni onlar üçün əlverişli olar ki, bu idman növü ilə məşğul olub, gələcəkdə bizim keçirilən tədbirlərdə, turnirlərdə daha da fərqlənə bilərlər, daha da iştirak edə bilərlər. Təbii olaraq insan hər zaman eyni əhval-ruhiyyədə ola bilməz. Mütəmadi olaraq əhval-ruhiyyə dəyişə bilər. İnsan bəzən narahat, bəzən gərgin, həyəcanlı, əsəbi, stresli ola bilər. Bu halda əhval-ruhiyyənizi yaxşılaşdıran idman hərəkətləri sizə kömək edə bilər. Belə idman növlərdən biri də futboldur. Futbol uşaqdan tutmuş böyüyə kimi hər bir kəsin sevimli oyununa çevrilib. Bu oyunun özəlliyi ondan ibarətdir ki, hər hansısa açıq sahədə öz dostlarınızla sərbəst şəkildə oynaya bilərsiniz. Futbolun insan sağlamlığı üçün misilsiz faydaları mövcuddur. Gəlin bu faydalar haqqında məşqçi İbrahim Mirzəyevdən eşidək. Futbol uşaqlarda qüvvəni, sürəti, cəhdliyi, dözümlüyü artırır. Psixoloji cəhətdən iradi keyfiyyətləri, məsələn, vətənpərvərliyi, kollektivin deyək ki, öz o təəssübünü çəkməkdir, məqsəd uğrunda mübarizə aparmaqdır, uşaqların məqsəd yönünü böyülməsidir. Bu cəhətdən uşaqlara çox faydalıdır. Uşaqla işləyən məşqçi uşağın anatomiya fiziologiyasından da məlumatı olmalıdır, uşaq psixologiyasından da xəbər olmalıdır, həm də pedagogikadan xəbər olmalıdır ki, uşaqlarla rəftardır, onların, ümumiyyətlə, uşaqların hissiyyətinə toxunmaq olmaz. Uşaq gəlir məşq eləməyə, oynamağa, düzdür, hərəkəti düz yerinə yetirməsə də alınmır da, hər adam futbolçu ola bilməz ki, ancaq səbirli olmaq lazımdır. Hər idman növünün özünə məxsus xüsusiyyətləri vardır.
idman növlərinin demək olar ki, əksəriyyətində kompleks deyək ki, fiziki tərbiyədir. Futbolda həmsinin istəyir qüvvə, sürət, dözümlülük, cəhdlik, elastiklik, 5 fiziki keyfiyyətdir, 5-i də deyim ki, yüksək səviyyədə inkişaf elətdirilir. Əzələlər, ayaq əzələsi də, deyək ki, qol əzələsi, adi deyək ki, topun yan xəttdən atılmasında ələ qüvvə lazım. O demək deyil ki, əl yox. Başın, məsələn, boyun əzələləri. Hökmü deyil ki, güləşçilərdə boyun əzələsi, deyək ki, inkişaf edir. Futbolda da başına zərb eləyəndə, boyun əzələləri zayıf olanda görürsən, dartınmalar baş verir. Həmsinin ayaqlarda, yenə deyirəm, ayaqlarda da xüsusilə. Ağciyərin hava tutumu artır. Qan dövranıdır, kiçik, böyük qan dövranı. Məsələn, hərəkət vaxtı deyək ki, qan dövranı artırsa burada artıq böyrəyin də fəaliyyəti, bütün həzmi kanalın fəaliyyəti, hamısı artır, hamısını inkişaf edir. Stresimizin ağırlığı dözülməz hala gələndə müvəqqəti rahatlamaya ehtiyacımız olur. Bu səbəbdən ağır bir boks torbasını yumruqlamaq və təpikləmək insana rahatlıq hissi bəxş edir. Daima kickboxinglə məşğul olmaq stres, narahatlıq və depressiya əlamətlərini aradan qaldırmağa kömək edə bilər. Daha ətraflı Xəyal Abdullayevdən dinləyək. Kickboxing idman növü əsasən döyüş növlərinə aiddir və burada əl-ayaq zərbələrini işlənilir və buradakı idmançılar, bu idmanla məşğul olan idmançılar çox böyük bir efor sərf edir. Digər idman növləri kimi də bu idman növünün insan orqanizmasında çox xeyri vardır və burada bütün əzələlər işləyir və qan dolaşımı güclənir. İnsanın psixoloji cəhətdən və fiziki cəhətdən güclü olmasına gətirib çıxardır. Bizim intensiv olaraq məşqlərimizdə torba məşqləri vardır, lapa məşqləri vardır ki, burada idmançılar, uşaqlar belə deyək də öz streslərini atırlar və artıq enerjilərini sərf edirlər və belə deyək aqressiyadan çox uzaq olurlar. Ümumiyyətlə bu idman növləri ilə məşğul olan uşaqlar bir neçə ildən sonra artıq onlarda hər tərəfli inkişaf gedir və belə deyək həm psixoloji olaraq, həm fiziki olaraq güclənirlər və vətənpərvərlik ruhunda böyüyürlər və biz də əlimizdən gəldiyi qədər çalışırıq ki, bu idmançılar hər tərəfli yetişsinlər. Əsasən bu idman növlərində az yaşlı vaxtlardan başlamaq lazımdır. Bizdə 6 yaşdan yuxarı artıq idmançıları, qız və yaxud da ki, oğlan idmançılar 6 yaşdan yuxarı biz məşqlərə götürürük, cəlb edirik. İdmançıya əsasən lazım olan xüsusiyyətlərdən bir neçəsi vardır ki, bunlar elastiklikdir, fiziki hazırlıqdır, psixoloji hazırlıqdır, sürətdir. Bir neçə kriterlər vardır ki, biz bunları burada uşaqlara aşılayırıq. Daha çox uşaqlar tez qavrayırlar bu işləri. Ona görə də bu idman növlərinə daha az yaşlı vaxtlardan başlasalar, daha yaxşı uğur əldə edərlər. Biz əsasən həm zal şəraitində, həm çöl şəraitində uşaqlarla məşğul oluruq və demək olar ki, burada krosslardır, müxtəlif pilləkanlardır. Bunlarla uşaqlarla məşğul oluruq ki, uşaqların əsasən ayaq əzələlərinin inkişaf etməsi üçün və onların belə deyək, əsasən ayaq əzələlərində güclənmə olduqda o idmançıda dözüm daha çox olur. Biz çalışırıq ki, əsasən uşaqların fiziki vəziyyətləri yerində olsun, psixoloji vəziyyətləri yerində olsun və onların gələcəkdə həvəskar və peşəkar idmançı olmaqlarına bir vəsilə olaq.
idman müvəffəqiyyəti genişlendirmek ve yarışda üstünlük təşkil etmək məqsədi daşıyır. Bunun için daha istedadları seçilmeli ve seçilənlər davamlı ve intensiv məşqdə hazırlanmalıdırlar. İdman müvəffəqiyyət səviyyəsini artırmaq ve şəxsi uğuru maksimuma çatdırmaq için gərgin bir hissə idi. Hal-hazırda idman dünyanın çox sayda sakini için həyat tərzinin ayrılmaz bir hissəsidir. Ölkəmizdə ve müxtəlif respublikamızda idmana dövlət qayğısı günü gündən artır. Dövlətimizin idmana göstərdiyi bu qayğıdan yararlanıb böyük nailiyyətlər, idman uğurları əldə etməyə çalışmalıyıq. Hər bir insan bir səbəb tapıb idmanla məşğul olmağa başlamalıdır. Yadda saxlayaq ki, bu heç vaxt heç kəs üçün gec deyil. Thank you.